Salam əziz dostlar, əziz həmkarlarım. Bugün mən sizə videoya necə filiqran yerləşdirmək olar, onu öyrədəcəm. Bəzilərimizin videoları var və biz o metoddan istifadə edirik. Lakin bunu birdən dəyişə bilərlər. Siz özünki kimi təqdim edə bilərlər. Bu olmasın və videoya baxan bunu sizin əməyiniz olmağını bilməsini istəyirsinizsə, yəni bu videonu götürüb paylaşarkən belə bu sizin adınız olacaq və heç kəs sizin əməyinizdən istifadə edə bilməyəcək. Məlum məsələdir, hazırki dövrümüzdə bir söz ağzından çıxan kimi bəziləri tez özünü qabaqdan gəlmiş deyə deyir, kopyacıdır. Bu kopyacılara məhəl verməmək, onlara aman verməmək üçün videoya necə etiketləməyinizi mən sizə bugün izah edəcəm. Bunun üçün ekranda gördüyünüz, tərpətdiyim oyunu, proqramı, deməli Dinamo proqramını Play Store-dan yüklədikdən sonra ora daxil oluruq. Burada yazıb filiqranı videoya uyğula. Birinciyə toxunuruq. Burada mən telefonumun qaleriyasını papqalara çevirmişəm. Siz də belə də edə bilərsiniz. Adicə bütün şəkillərlə gələ bilər və yaxud videolar gələ bilər. Mən videolar üzərində etmək istəyirəm bunu. Məsəl üçün tutaq ki, bunu edəcəm. Deməli, tutaq ki, bu videonun üstündə etmək istəyirəm. Baxın, mən bir neçə filiqram yaratmışam özüm üçün. Yazmışam Gülbəniz müəllim, belə, belə. Necə istəyirsiniz? İndi mən bunu yerləşdirim, görün. Seçmək. Və bu gələcək videonuza siz bunu yuxarıdan yerləşdirin və yaxud sağdan və yaxud soldan yerləşdirin. Yerləşdirdikdən sonra burada aşağıda sağdan sola canlandır. Bunlar cürbəcürlü, istəyirsiniz yuxarı, aşağı, istəyirsiniz ən üstdən canlandırma, altdan, üstdən. Və yaxud bunları siz özünüz seçə bilərsiniz. Mən ziqzaq animatini seçəcəm. Ziqzaq kimi olsun. Və ön izləməyə baxın dostlar. Görürsünüz necə? Yəni həm videoyla bərabər mənim o yaratdığım filiqran gələcək. Və uyğulamaq. Uyğulamağa toxunursunuz. Artıq sizin videonuz filiqranlı oldu. İndi mən sizə özünüzə məxsus filiqranı necə yaratmaq lazımdır ki, videonuzda o olsun. Yəni, o filiqranı yerləşdirə bilərsiniz. Mən sizə onu izah edəcəm. İndi baxaq. Deməli, filiqran oluşdur. Bura toxunu. İstədiyiniz kimi yaza bilərsiniz. Metindir, sanat. Yəni, burada filiqranlar gələcək. Qıfıllılar var. Qıfıllılardan, məsəl üçün, görüm, birini aça bilərəm. Aha, bura qıfıllılar gəldi. Açmaq, belə aça bilərsiniz ki, deməli, qıfıllı bir filiqran xoşuma gəlib. Onu izləmək istəyirəm. Gəlir belə bu ödəniş. Bizə deyir ki, hayır, təşəkkürlər. Və bizə bir şərt qoyur ki, reklamını izləyin və premiumu qıfılını açın. İndi izləyirəm. Bura 10 saniyəlik bir video gələcək və 10 saniyəlik video gəldikdən sonra həmin filiqran avtomatik olaraq açılacaq və siz ondan istifadə edə biləcəksiniz. Bundan, yəni, belə filiqranları gördünüz, əziz dostlar. Belə filiqranları yalnız ödənişli videolar izləməklə istifadə edə bilərsiniz. Və burada rəngləri var. İstədiyiniz kimi filiqranın rəngini dəyişə bilərsiniz.
renkler ve saydırmak. Üç boyutlu da filigranı yukarı, aşağı, sağa, sola 3D boyutunda tərpədə bilərsiniz. Necə istəyirsiniz, necə məsləhətdir. Böyüdüb kiçildə bilərsiniz. Amma mən indi bura tutaq ki, öz filigramımı yaratmaq istəyirəm. Bunu dəyişmək istəyirəm. Bunu necə edəcəyik? İndi mən sizə buradan çıxım. Tutaq ki, burada var qəşəng filigranlar var və həmin filigrana toxunuram. Baxın, bu yumru Unim Studies yazılana toxunuram və dəyişdirməyi seçirəm. Dəyişdirməyi seçdikdən sonra bunların hər birini ayrıca toxunuram. Baxın, burada yuxarıda 3 dənə üst-üstə vərəq kimi var. Ona toxunuram. Bu ikisi açıqdır deyə bunlar tərpənir, bunları dəyişə bilərəm. Amma bu yumru sarını dəyişə bilmirəm. Ona görə yuxarıda 3 dənə vərəqə toxunuram və həmin yumru sarının qıfılını açıram. Açdım. Artıq mən onu da dəyişə biləcəm. Yəni bu mənim filiqranım ola bilər. Bunu özümünki kimi istifadə edə bilərəm. Bunun üçün rənglərini seçə bilərəm, dəyişə bilərəm. Adı, yəni Unim sözünü silib öz adımı yaza bilərəm. Məsələn, yazıram. Aha, yazdım. Və Unim-i götürək buradan. Və bunu yenə rənglərə seçib dəyişə bilərəm. İstədiyim rəngdə. Yazı şriftini seçə bilərəm, maraqlı şriftlərlə dəyişə bilərəm, necə istəyirsiniz, necə sizə xoşdursa. Gölgə, yəni bunun altına hansı rəng istəyirəm, onun kölgəsini verirəm. Etiketlər buradan arxasına bu cür etiketlər verə bilərəm və şəkil də seçib öz şəklimi də yerləşdirə bilərəm. Yəni artıq bunu nizamlamaq sizin öz istəyinizə qalıb, əziz dostlar. İndi məsələn studiya tutaq ki, bunu silirəm. Gülbəniz müəllim yazır. Müəllim yazıram. Yerləşdirirəm. Yenə bunun rənglərini dəyişə bilərəm. Və s. Bu cür istədiyiniz filiqranları oluştura bilərsiniz. Baxın, əziz həmkarlar. Yəni, bu artıq sizin zövqünüzdə qalıb və doğruluq işarəsindən toxunuruq. Artıq mənim bu düzəltdiyim yeni filiqram gəldi. Böyüdə bilərik, kiçildə bilərik. Necə istəyirsiniz? Yerləşdirin və videonun üstündə canlandırmanı seçin və ön izləməyə baxın. Artıq bu cür gələcək. Yəni, necə istəyirsiniz? Bura öz adımızı da yaza bilərik. Yəni, filiqrama biz. Filiqrama öz adımızı da yaza bilərik. Tutaq ki, baxaq filiqrama. Tutaq ki, mən bunu seçirəm, dəyişdirirəm. Və bizə belə bir desən gələcək. O desənin qıfılını açıram ki, mən onu dəyişdirə biləyim. Amma yəni bunun rənglərini dəyişdirə bilərəm ki, sarı rəngi olmasın, başqa rəngi olsun, necə istəyirsiniz edə bilərsiniz. Digər filiqrama toxunaq. Qıfılları açıqdır. Və onun da rəngini dəyişək. Aha. Və burada yazaq adımızı, yazı seçirik, şrifti seçirik və 2 dəfə toxunub bura yazırıq. Tutaq ki, at
Gül Beniz müəllim. Yəni bu bizim, tutaq ki bizim videomuzdur, bizim filiqranımızdır. Və belə bir filiqran oluşturduq, toxunuruq doğruluq işarəsinə və gəldi. Yəni bunu istədiyimiz kimi tərpətmədən də tutaq ki yalnız canlandırma, yəni ilə yerində qalsın. Bu cür ön izləməyə baxaq. Gördüyünüz kimi tərpənmədən həmin filiqram yerində qalacaq. Əziz dostlar, siz də videolarınıza öz filiqranlarınızı yerləşdirmək istəyirsinizsə, bu proqramı yükləyib ondan istifadə edə bilərsiniz. Videolarınız öz rəngarəngli ilə seçilsin və təbii ki, siz hər kəsdən seçilə bilərsiniz. Əziyyətləriniz, yaratdığınız ideyalar sizə aid olacaq və siz bundan lazımınca istifadə edə bilərsiniz. Məsəl üçün, istəyək ki, filiqran yaradaq və biz ora yalnız öz adımızın baş hərflərini yerləşdirək. Məsəl üçün, mən yazıram Səfərova, S və G yazıram və toxunuram, yenə bunun adlarını seçə bilərəm. Biraz aydın rəng seçim ki, daha qəşəng görünsün. Kölgə verə bilərəm və yazıya şriftini dəyişim, maraqlı olsun, rəngarəng olsun, seçilən olsun deyə. Yəni, istədiyimiz şrifti seçə bilərəm. Məsəl üçün, bu qəşəngdir. Bunu böyük bir filiqran kimi yerləşdirək və yerləşdirdikdən sonra yenə mətin yazaq. Tutaq ki, Gülbəniz Səfərova Səfərova. Baxın indi, yəni bunun da rəngini dəyişək. Rəngini dəyişdim, böyüldüb, kiçildə bilərsiniz. Kölgə verək. Kölgə də verdim. Bu şrifti istəsəniz yenə metinə toxunub bağışlayın. Bu şrifti istəsəniz yenə dəyişə bilərsiniz. Tutaq ki, belə bir seçim, belə bir seçim, aydın görünmək, belə bir seçim. Yəni, istədiyiniz seçimi edə bilərsiniz. Bu filiqrana toxunmaqla. Bu qəşəngdir, mən bunu seçdim və biraz böyütdüm. Və indi mən bu filiqranı videolarıma istədiyim kimi yenə yerləşdirə bilərəm. Baxın, yəni böyük formada edə bilərsiniz, biraz kiçildə bilərsiniz. Çox maraqlı və çox sizə özəl olacaq. Baxaq. Gördünüz mü, əziz dostlar? Belə, siz də öz videolarınıza, öz filiqranlarınızı yerləşdirə bilərsiniz və mən bunu artıq yerləşdirirəm. Artıq bizim filiqranımız videomuza yerləşir. İstədiyiniz formada, istədiyiniz stildə yarada bilərsiniz. Nə çətinliyiniz olsa WhatsApp-la mənə yaza bilərsiniz. Siz də mənim YouTube səhifəmə abunə olun, bəyənin, paylaşın ki, daha da çox bütün həmkar yoldaşlarımız, dostlarımız bizə qoşulub video linklərimizdən faydalana bilsin. Çox sağ olun, əziz həmkarlar, əziz dostlar. Sizə yeni-yeni gözəl videolar çəkib hazırlamaq ümidi ilə gələn videolarda görüşərik.